Şəhid Məhəbbət Paşayev 5 avqust 1999-cu ildə Şəkinin Boludərə kəndində doğulub. 2006-cı ildə isə ailəsi ilə birlikdə Oğuz'a köçüb. 2020-ci ilin avqustundan müddətdən artıq xidmət edən hərbi qulluqçu kimi Azərbaycan ordusunda xidmətə başlayıb. Məhəbbət Paşayev 2020-ci il sentyabrın 27-sində başlanan 2-ci Qarabağ müharibəsi zamanı Suqovşan uğrunda gedən döyüşlərdə savaşıb. Bu döyüşlərdə qəhrəmancasına vuruşaraq şəhidlik zirvəsinə yüksəlib. Sentyabr ayının 30-da Oğuz Şəhidlər Xiyabanında dəfn olunub. O, ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edilib. Gəlmişəm ey gözəl Allah, bu bəndən vətən üçün cihad eylədi. Təkdən qaranam yazılan anam, mən öləndə görən anam neylədi. Mən öləndə görən anam neylədi. Anam mən şəhid oldum, olmar ağlama yarım. Şəhid oldum qarə bağlama ata, mən şəhid oldum yasını saxlama, təki vətən sağ olsun. Ana mən şəhid oldum onlar ağlama yarım, mən şəhid oldum qarə bağlama ata, mən şəhid oldum yasımı saxlama, təki vətən sağ olsun. Yatıram rahat ey gözü yaşlı dalan dolmalarım, bir gün görüşərik qalın salamat, bir gün görüşərik qalın salamat. Ama mən şəhid oldum onlar ağlama yarım, mən şəhid oldum qarə bağlama ata, mən şəhid oldum yasını saxlama, təki vətən sağ olsun. Ana mən şəhid oldum onlar ağlama yarım, mən şəhid oldum qarə bağlama ata, mən şəhid oldum yasını saxlama, təki vətən sağ olsun. Gəlmişəm ey gözəl Allah, bu bəndən vətən üçün cihad eylədi. Təkcə nigaranam yazıq anamdan, mən öləndə görən anam neylədi. Mən öləndə yazıq anam neylədi. Ana mən şəhid oldum onlar ağlama yarım, mən şəhid oldum qarə bağlama ata, mən şəhid oldum yasımı saxlama, təki vətən sağ olsun.